Türkiye'ye. Efirimiz ise devam edilir. Bugünlerde Təhsildə Keyfiyyət Təminatı Agentliyinin sənətin varsa sənədin olacaq layihəsi çerçevesinde təltif etmə mərasimi keçirilib. Layihənin əsas məqsədi isə sosial müdafiye ehtiyacı və əlilliyi olan qadınların peşəyə sahib olmalarını təmin eləməkdir. Həmin tədbirdən olan görüntüləri təqdim edirik. Engelsiz. Ötən buraxılışlarımızın birində Təhsildə Keyfiyyət Təminatı Agentliyinin təşkil etdiyi sosial müdafiəyə ehtiyacı olan qadınların qənnatçı, şirniyyatçı, peşə ixtisası üzrə qeyri-formal və informal yollarla əldə edilmiş bacarıq, səriştə və təcrübələrin qiymətləndirilməsi məqsədi ilə praktiki imtihanlarını sizlərə təqdim etmişdik. Belə ki, 30 iyul tarixində sənətin varsa sənədin olacaq layihəsi çərçivəsində imtihanları uğurla başa vuran ərizəçilərin təltif etmə mərasimi keçirilib. Təltif etmə mərasimində Dövlət Məşğulluq Agentliyi, Peşə Təhsili üzrə Dövlət Agentliyi və Azərbaycan Respublikası Təhsil İnstitutunun rəhbər heyəti, agentliklə qarşılıqlı əməkdaşlıq edən bir sıra müəssisə rəhbərləri və sahibkarlar, o cümlədən imtihan prosesinə cəlb olunan ekspertlər və ərizəçilər də iştirak edib. Müvəffəqiyyətlə imtihanların keçmiş ərizəçilərə bugün sertifikatlar təqdim edilmişdir və adı çəkilən peşə ixtisası üzrə, peşə ixtisasının bütün modulları üzrə sertifikat əldə etmiş ərizəçilər diplomlar təqdim edilmişdir. Həmin diplom ilk peşə təhsili səviyyəsində diploma bərabər tutulur və həmin diploma əsasən ilk peşə təhsili pilləsinin növbəti səviyyəsində təhsilini davam etdirmək və ya peşə ixtisası üzrə əmək fəaliyyətinə başlamaq hüququ əldə edir ərizəçilər. İmtihanları uğurla keçən və diplom əldə edən layihə iştirakçıları öz təəssüratlarını bizimlə bölüşdülər. Çox gənc yaşından mən ümumiyyətlə şirniyyat hazırlamağı sevdiyim üçün bəlkə də ona görə indi bu ixtisasa daha dərinə yələnməyi fikirləşdim ki, bu lazımdır artıq mənə. Sənətin varsa, sənədin olacaq. Belə bir layihə haqqında eşitdim və ora qatılmaq qərarına gəldim. Deyim ki, çox maraqlı oldu əslində. İmtihanlar keçirildi, iki imtihan oldum və imtihanın ikisini də çox uğurla başa vurdum. Bu yaxınlarda layihənin elanını gördüm və qərara gəldim ki, sənədlərimi verim. Sənədlər qəbulundan sonra birinci mərhələ test imtihanından keçdim, uğurla keçdim. Praktiki imtihana iştirak eləmək hüququ qazandım və onu da uğurla başa vurduq, diplom əldə etdim. Gələcəkdə fikirləşirəm ki, daha da öyrənim, şirniyyat ustası olun, mükəmməl şirniyyat ustası olun. Sonda onu da qeyd edək ki, agentliyin nümayəndələri tədbiri işıqlandıran media işçilərini də təşəkkürnamə ilə təltif ediblər. Onların sırasında İctimai Televiziyanın müxbiri Orxan Əliyev də olub. Biz də öz adımızdan agentliyə gələcək işlərində uğurlar arzulayırıq.